Sentyabr ayının 27-sində başlayan erməni təxribatı Füzuli rayonu və Cəbrayılın Çocuq Mərcanlı kəndindən də yan keçmədi. Azərbaycan ordusu düşmənə qarşı əks hücumuna keçdikdən sonra aciz qalan ermənilər mülki əhalinin yaşadığı əraziləri hədəf seçdi. Buna baxmayaraq, sakinlər güclü ordumuza güvənərək öz doğma torpaqlarını tərk etmədi. Zəfər yürüşünün canlı şahidləri olan Çocuq Mərcanlı sakinlərinin yaşadığı yerlərdə ən ağır artilleriya silahlarından atəşə məruz qaldı. Nəticədə Çocuq Mərcanlı kəndində 47 tikiliyə zərər dəydi. Daha çox evlərin dam örtükləri yararsız hala düşdü. Lakin qısa müddət ərzində ordumuz tərəfindən düşmənə layiqli cavab verilərək torpaqlarımızdan çıxarıldı. Düşmən təxribatı zamanı Füzulidə ümumilikdə 372 tikili zərər gördü. Ətraf kəndlər daxil olmaqla 12 ev tamamilə dağıdıldı. Qeyri-yaşayış obyektlərində dağıntılar əmələ gəldi. Buna baxmayaraq, mərd Füzuli sakinləri güclü Azərbaycan ordusuna güvənərək ata-baba yurdlarını tərk etmədi. 44 günlük zəfər yürüşünün qələbə ilə nəticələnən sevincli anını Füzulilər də öz yurdlarında qeyd etdi. Sağ olsun hökumətimiz, onu da müharibə qutarandan sonra heç bir ay, iki ay çəkmədi, gəldi, hamısını təmin elədi, verdi. Bu saatdə gözəl bir şəraitdə də yaşayırıq. Minnətdarıq hamısına. Çox sağ olsunlar. Allah bizim ordumuzun kürəyində dursun, prezidentimizin kürəyində dursun. Allah xalqımıza versin. Xalqımız yaxşı xalqdır. Allaha şükür, bizim qələbəmiz onların qabağını aldı, hamısını məhv elədilər, otdular. Çox şükür, çox razıyam Allahdan. Baş komandamızdan çox razıyam. Müasir standartlara uyğun olaraq həmin evlər tikilib, əhaliyə verilibdir. İndi şükür Allaha, bizim binada başlayıblar. Tezliklə inşallah bu da yetkinləşər, bizim yani istifadəyə verilər. Digər dağıntılara məruz qalan tikililərdə də qeyri-yaşayış obyektlərinin tikintisi isə davam edir. Qeyd edək ki, 44 günlük müharibə zamanı düşmən tərəfin atdığı artilleriya mərmiləri 11 rayon və şəhərdə dağıntılara səbəb oldu. Hazırda həmin rayon və şəhərlərin hər birində paralel olaraq işlər davam edir. Cəmilə Nəsirqızı, Aydın Yavərzadə, Ayşə Məmmədli, Dünya TV.